Mesela müsəlmanlar ən birinci təqva olmazı çağırıram. Və mühüm məsələlərdən də biri hansı ki, şəriətimizdə lazımdır bilmək, Əhl-i sünnə və cəmaatın sifətləridir. Və Əhl-i sünnə və cəmaat Elhamdülillah, ona əlamətləri var. Xas ona, hansı ki, seçilirlər zəlalət firqələrin içində. Təbii ki, orada Əhl-i sünnə və cəmaat var, həmçinin var Əhl-ül bid'a və firqa. Və Əhl-i sünnə və cəmaat deyiblər ki, cəmaat nöş deyiblər sünnənə. Çünki Peyğəmbər sallallahu aleyhi ve sellem yolu sünnə o birləşdirir, cəmaat eləyir. Amma uzaqlaşanda kim ki bidət ixtira eləyir, yenilik, o artıq bölür. Və məlumdur ki, sünnəyə tabi olmaq birləşdirir müsəlmanları. Bidətə tabi olmaq isə ayırır müsəlmanları. Ona görə deyilib ki, əhl-ü sünnə vəl cəmaa. Yəni, əhl-ü sünnə və cəmaat. Amma firqələri isə deyirlər əhl-ül bid'a vəl firqa. Çünki firqə nöş deyiblər, çünki bidət ayırır, firqələşdirir. Ona görə müsəlmanların bölünməsində səbəb nədir? Kitab və sünnədən uzaq düşməkdir sələfin fəhminlə. Ona görə bu bidətlərin nəticəsində, uzaq düşməyin nəticəsində bölünüblər, firqələr çıxır. Və əhl-ü sünnə deyəndə məsələn müsəlmanlar dərhal nəzərdə tutulur Peyğəmbər sallallahu aleyhi ve sellemin yolu, onun sahabilərinin yolu və kim ki o sahabilərin yolundadır indiyəcək. Tabiinlər və s. alimlər. Və təbii ki, əhl-i sünnə nə üçün deyiblər? Cəmaat olduğuna görə. Çünki cəmaat, sünnəsi cəmaat olmaq olmaz. Bir dənən cəmaat olmur. O, xeyri də olmur Allah yanında. Əgər istəyirsən ki, cəmaat bərəkətdə olsun, gerək sünnəyə tabi olmaqsan. Nə qədər sünnəyə tabi oldun, o qədər cəmaat olacaq. Və nə qədər bir də etabı olduğunu o da bölünəcək. Ona görə məsələ müsəlmanlar, Əhl-i sünnə və cəmaa onlardır ki, kimlər ki, kitab və sünnə etabı edirlər, zahirən və batinən, sözdə, əməldə, etiqatı götürürlər və əlamətləri də çoxdur. Və əlamətlərindən, məsələn, sifətlərindən onlar insanları yaxşılığa çağırıb üstdən çəkindirirlər, istəyirlərdən. Əmr-i bil-məruf, və yəhna nəhyanı münkar. Və bu çağırış əlləndə olur, dinləndə olur, qəlbləndə olur. Təbii ki, bunlar hamısı tabidir qüdrətə və məsləhətə. Yəni, dəvət tabi olmalıdır sənə gücün çatan qədər. Qüdrətə, qüvvəyə və həmçinin məsləhətə. Yəni, dəvətə baxmazsan, məsləhətdir, xeyri olacaq, əgər zərər olacaq, dəvət eləmək olmaz. Əgər günün çatmayacaqsa, o cür dəvət eləmək olmaz. Ona görə hətta döyüşəndə də s. fikir və sözfi kitablarına cəhətdə də alimlər şərt qoyublar qüvvət. Çünki qüvvəsiz aydındır ki, ağlı olan qüvvəsiz döyüşsə uduzacaq. Uduzacaq. Ona görə cihat ki, ümumi məsləhətə bağlıdır ümmətin, ona görə bu məsələdə fərdi adamların işi deyil bu məsələ. Fərdi adamların. Elə deyil ki, mən 5 nəfər yığım, gedək cavab eləyək. Çünki bu, ümumi məsələdir. Ümumi məsələlərə ümumi adamlar baxmalıdır. Çünki ola bilər, sən zəif, sənə elə gəlsin ki, sən qüvvəlisən, lakin şəri cəhətdən bilmirsən bunu. Ola bilər, 2 nəfər tapanca var səndə, rəqətkalardan 1-2 nənə. Elə bil ki, sən qüvvəm elə gəldi. Amma şəri cəhətdən baxmaq lazımdır. Qüvvəni şəri cəhətdən nəzər almaq lazımdır. Şəri cəhətdən də nəzər alırlar alimlər. Alimlər baxırlar, qüvvə var, yoxsa yoxsa, girişmiyorlar, yoxsa yoxsa. Amma qüvvəsiz sən girişdirsən, alınmır səndə və arxada da kimdir? Qadın, uşaq, qocalar və sonra qışqırırsan ki, gör kafirlər nə inir. Onun qabağızdan fikirləşmək lazımdır. Yəni şəriət elə qurub ki, sənə zərər gəlmir, təsir az gəlir. Amma indiki döyüşlər fikir verir, amma hamısı zərərdir. Çünki şəriətlə tətbiq olunmur ona görə. Qüvvə nəzərə alınmır və s. Əksinə, indi qüvvə deyəndə sən gülürlər, elə bilər ki, alıq işləyirsən ona görə. Yəni, gör, vəziyyət nə yerdədir? Yəni, müsəlmanlar nə vəziyyətə çatıblar? Yəni, ona deyirsən, şəriətin əhkamlarından
Onlar sənə deyirlər, ya qorxaqsan, ya münafıqsan, kafirsən, ya reşdiysən, ya da Allah bilir nə. Yani gör, bu cahillikdir. Cahilliyin alamətidir. Ona görə əhl-i sünnə və cəmanın dəvəti, qüdrətə və məsləhətə bağlıdır. Həmçinin bu dəvə tabidir, gəri rifq olasan, gəri mülayim olasan, Hasan olasan, yəni hasanlaşdırasan, çətinləşdirməyəsən, nəsiyyətə bağlıdır bu dəvət. Bu dəvətdə qəsd insanlara fayda verməkdir, zərər yox. Bu dəvətdə qəsd insanları şərddən uzaqlaşdırmaq, xeyrə cəlb eləməkdir. Bu, əhlüsünə və cəmanın dəvəti və bununla bağlıdır. Həmçin əlamətlərindən, məsələn, müsəlmanlar, əhlüsünə həmçə qorabı olub, yəni qərib olub. Yəni, bidətçilər ki, çox olub, əhlüsünə olan içində həmçə qərib olub. Ona görə, məsələn, əhlüsünə və cəma əməlləyəndə buna deyib, ama bu nədir? Bu əməl nədir? Çünki biz belə görmüşük, bizdəkilər belə deyib, bidət əhli və s. Ona görə, əhlüsünə həmçə belə qərib baxıblar, evlə, çünki qəribdir, başqa yerdir. Heç ki, indi də bəzi alanlar elə bilir ki, yəni əhlüsünə və cəma Angliyadan gəlib, yəni ingilislərdən. Təbii ki, bu da avamçılıqdan başqa bir şey deyil. Yəni, şəriəti bilsəydilər, görərdilər ki, bu, onları ki, alladanlar ki, var, ki, əhlüsünlə görür ki, qəribdir, bu, təzə dindir və s. Oxusaydılar, görərdilər ki, əlhamdülillə, əhlüsünlə və cəma şəriətdən başqa heç nə demir. Quran və sünnədən başqa heç kəs demir, əlhamdülillə. Lakin cahillikləri onları vadar edir, elə bilirlər ki, bu nəsə qəribdir, bu nəsə qəribə dindir və s. və s. Həmçinin əlamətlərindən əhlüsünnə və cəma həm əqidədə, həm ibadətdə, həm insanlarla müamilədə, həm əxlaqda və həmçinin başqa əməllərdə məsləri Quran və sünnədir. Amma bidət əhli isə belə şeylərdə nədir? Məsləri nədir? Yuxu. Yuxu. Deyir, şeyxin yatdı, Peyğəmbərlə görüşdü, salam verdi ona, deyir ki, gəl, sən düşsən, sən axasında, sən baxan cənnətə gedir və s. Nağıllar. Bağlıdır kitab olsun, yox, bağlıdır yuxulara. Yuxulara, kəşflərə, yəni oturub deyir ki, birdən mənə belə gəldi. Kəşf olundu buna. Və s. və s. Hansı ki, özünüz də görürsünüz dəhşətli hadisələri. Həmçinin əlamətlərindən, bir də təhlilində həmçinin ağıl. Düzdə ağlın yeri var. Əhlüsünə və cəmaa deyir ki, ağlın yeri var. Lakin əhlüsünə və cəmaa deyir ki, ağlın həddi var. Həmçinin əhlüsünə və cəmaa deyir ki, ağıl tabidir şəriətə. Amma bir də təhlilində əksinədir. Ağılda hədd yoxdur. Yəni, ağıldı keçdin sərədi, altı başlı fəlsəfə. Və həmçinin onlarda şəriət tabidir ağla. Yəni, şəriət ağılla şəriətdə nəsə görsələr, ağıl desə ki, əladır, deyirlər əla. Şəriətdə nəsə gəlsə, ağıl qəbul etməsə, deyirlər, yox. Bu, əla deyil, bu, qəbul deyil. Çünki şəriətdə tabidir ağla. Amma əhlüsünnə və cəmaa, elhamdülillə, bu xüsusiyyətlərindəndir ki, deyirlər, ağıl tabidir şəriətə. Və həmçinin, məsələn, müsəlmanlar, əlamətlərini əhlüsünnə və cəmaanın Əhlüsünnə və cəmaa şəriətə kitab olsun, tam təslim olurlar. Yəni, ağlı üstün eləmirlər şəriətdən. Və şəriəti elə başa düşürlər ki, necə? Sələf-i Salih başa düşür. Sələf-i Salih, yəni kitab olsun, nəni başa düşürlər. Necə? Peyğəmbər salıqdan sahabələr, tabinlər və olanın yolunda olanlar, alimlər. Və həmçinin məhzələ müsəlmanlar, Əhlüsünnə və cəmaanın həmçinin xüsusiyyətlərindən, alamətlərindən onlar sünnəyə daha çox tutunurlar. Yəni, Quran sünnəyə. Yəni, görürsən, sünnə əlamətləri onlarda. Amma əhl-i bidə də bunu görmürsən. Əhl-i bidə əslən, bəziləri sünnə etabı olmağı deyirlər sünnətdir və ya müstəhəbdir və s. Amma əhl-i sünnə və cəmaa görürsən, hərisdirlər sünnə etabı olmağı. Hətta balaca bir məsələlərdə də. Bu da onların xüsusiyyətlərindəndir. Əhl-i bidədən seçilirlər. Həmçinin əlamətlərinə möhtərəm müsəlmanlar, əhl-i sünnə üçün iqtida eləmək üçün müəyyən bir imam yoxdur. Çünki əhlüsünnə və cəmaa iqtida bir də nəfərə də o da Peyğəmbər sallallahu aleyhi ve sellem. Çünki Peyğəmbər sallallahu aleyhi ve sellem onların rəhbəridir, onların peyğəmbəridir, onların nümunədir onlar üçün hər bir şeydə və iqtida da necə deyirlər, müasirdir də təqlid və s. tabi olmaq Peyğəmbər sallallahu aleyhi ve sellemdir.
Amma ondan qeyrləri tabi deyirlər tam. Ola bilər məhdud tabi olsunlar, məsələn, hakimdir və s. Amma bilirlər ki, şəriətə tabi olan məsələlərdə. Amma şəriət müxalif olan məsələlərdə tabi deyirlər. Amma Peyğəmbər sallallahu Allah və Rasuluna tam tabiçilikdir. Tam tabiçilikdir. Həmçinin məsələ müsəlmanlar əlamətlərindən Əhl-i sünnə və cəmaənin Əhl-i sünnə və cəmaə dəlilləri cəm eləyirlər. Yəni, bir məsələni öyrənmək üçün dəlilləri cəm eləyirlər. Sonra o məsələ barədə hökm verirlər. Yəni, bu əhl-i bidəyə müxalifdir. Yəni, əhl-i bidəyə fikir verirsən, bidəyə əlmə bu minhəcə müxalifdir. Əhl-i bidəyə məsələn, fikir verirsən, məsələn, xavariclərə götürürlər o ayələri ki, hədəliyir orada Allah subhanahu taala. Hədəliyir kafirləri, hədəliyir münafıqları. Onlar götürüblər bu ayələri və sonda elə deyiblər ki, böyük günah sahibləri kafirdirlər. Və ölsələr cəhənnəmlidirlər, əbədən. Heç kim muhafizlər də deyil. Onlarla muvafiq idi axirətdə məsələsində. Amma murcədə həmçinin götürüblər o ayələri ki, o ayələr rəhmətdir, ayələrdir. Cəm eləməyiblər. Nə xavariclər, nə də murcələr, nə də başqaları. Amma əhl-i sünnət və cəmaə cəm eləyib və deyir ki, bəli, Allah subhanahu taala əzabı var və həmçinin Allah subhanahu taala rəhməti də var. Böyük günah sahibləri asi olsalar da, lakin Allah subhanahu taala istəyi altındadırlar qiyamət günü. Cəm eləyiblər ayələri. Yəni ona görə haqqı başa düşmək üçün əhl-i sünnə və cəmaə həm Qurani bir məsələdə öyrənmək istəyirsənsə, Quran, sünnəni, alimlərin bu məsələdə izahlarına baxıb ondan sonra əgər bacarırsan nəticə çıxara bilərsən. Bakı indi necə deyim, günümüzdə görürük, balacalar, balaca uşaqlardır, oxurlar bir iki dənə türkçə tərcümə kitabı və ya şeyhləri internetdir, bəzi saytda və düşürlər, oxuyurlar ümumi cümlələri və düşürlər cəmaatın üstünə, deyirlər, hamı kafir imiş cəmaat. Əgər o cür yanaşmaqla, bəzən o cür yanaşmaqla, onların yanaşmaqla özləri də salama çıxmır. Özlərinin də müsəlmə olmanı şəkilir adam artıq. Yəni, olan yanaşmağına. Həmçinin alamətlərindən Əhl-i sünnə və cəmaənin Əhl-i sünnə və cəmaə ibadətdə həm qorxunu, həm sevgini, həm ümidi cəm eləyiblər. Yəni, hər bir ibadətdə qorxu, sevgi və ümid cəm eləyiblər. Allah subhanahu taala buyurur ki, وَدُعُوهُ خَوْفًا وَتَمَعًا İnna rahmatullahi qaribun minal muhsinin. Ərəf surəsi 56-cı ayə. Allah Subhanahu taala buyurur ki, ona həm qorxu, həm də ümid ilə dua et. Və Allah Subhanahu taala yaxşı əməl sahiblərinə çox yaxındır. Yəni onların əməllərini eşidir, görür, yəni savab verir və s. Allah Subhanahu taala buyurur ki, "Vad'uhu khawfan wa tama'a." Allah Subhanahu taala qorxu və ümid ilə dua elə. Həmçinin ayələr var ki, sevgi məsələsində, sevgi barədə də, ona görə əhl-i sünnə və cəmaə cəm etdiklərinə görə minhəcindən, üslublarından deyiblər, hər bir ibadətdə qorxu, sevgi və ümid olmalıdır. Olmalıdır. Və ona görə məsələ müsəlmanlar, amma bidət əhlinə fikir versəz, onlarda başqadır. Ona görə sələflər deyirlər ki, kim Allaha sevgi ilə ibadət eləsə, təkcə sevgi ilə olsa, eləsə, zındıqdır. Kim Allaha qorxu ilə ibadət eləsə, haruridir, yəni xavaricdir. Və kim Allaha ümidlə ibadət eləsə, o murciədir. Amma əhl-i sünnət və cəmaə bidət əlindən fərqlənir. Çünki Allah ne üçün? Əhl-i sünnət və cəmaə onlar cəm edirlər dəlilləri. Ona görə deyirlər hər bir ibadətdə həm qorxu, həm sevgi, həm ümid olmalıdır. Amma bizə həni fikir verirsiniz, cəm etmədiklərinə görə biri deyib ki, sevgilə, biri deyib ki, qorxuna, biri deyib ki, sadəcə ümid bəxtdir. Bu da zəlat əhlinin, yəni əlamətlərindən, firqə əhlinin, zəlat firqənin əhlinin əlamətlərindən. Həmcə əlamətlərindən, məsələ müsəlmanlar, əhl-i sünnə və cəma həm rəhməti, həm mülamiliyi, həm rəhmliyi bağışlamağı, həm mülamiliyi, həm şiddəti, həm qəzəbi cəm eləyiblər dəvətdə. Yəni bəzən bunu tətbiq eləyir, bəzən bunu tətbiq eləyir yerində şərtlərinə. Hansı əhl-i başqa firqələrdə belə şey yoxdur. Bəzilərində tamamən rəhmətdir, bəzilərində tamamən qəzəbdir. Amma əhl-i sünnət və cəmaat cəm etdiklərinə görə dəlilləri, Quran, sünnə və sələf-i fəhmin, ona görə görürsən, dəvətlərində bunları işlədirlər. Həm mülamili, rəhmli və həmçinin şiddətli və qəzəblənmək
və s. Təbii ki, hər bir şey, hər bir məsələ öz yerində, öz adamına. Necə ki, Allah subhanahu taala vəsli sahabələri Fəth surəti 29-cu ayda buyurur, Əşiddəu aləl kuffari ruhamə'u beynəhum. Sahabələr vəsli. Yəni, onlar kafirlərə şiddətli, yəni döyüşdə, aydındır, döyüşdə onlara qarşı şiddətli, lakin bir-birlərinə qarşı isə rəhmli idilər. Necə ki, başqa ayda Allah subhanahu taala buyurur, Maidə surəti 54-cü ayə, Əzillətinə aləl müminin və əizzətinə aləl kafirin. Yəni, müminlərə qarşı mülayim idilər, zəlil idilər, təkəbüllü deyidilər, amma kafirlərə qarşı izzətli idilər. Yəni, əlmətlə olan qabağında. Amma bu, başqa firqələrə fikir versin, başqa firqələrdə yoxdur bəlamətlərin. Sadəcə biri var, obisi yoxdur. Obisində biri var, obisində yoxdur. Həmcə, əhlüsünə acıma əlamətlərində, məsələn, müsəlmanlar adildilər, adillik. Çünki oraya qurasın nəyəncə tabi olar. Ona görə Allah subhanətlə buyurur, وَاِذَا قُلْتُمْ فَعْدِلُوا وَلَوْ كَانَ ذَا قُرْبَ Hələ əyə. Yəni, Allah subhanətlə buyur ki, hətta yaxınınız belə olsa, bir şey deyəndə adil olun. Ələm surəsində ələ, adili əmr eləyir. Və başqa ələ də adillik barədə var. Amma başqa firqələ də baxmayaraq bilsən, isələr də adillik yoxdur olarda. Xüsusən, əl-üçün o cəma alimlərinin qarşı və s. Amma əl-üçün o cəma isə adillər də hətta, adil də hətta bidət əhlinə. Hətta bidət əhlinə. Ona görə Şeyx İslam, rəhimə Allah, onunla mübahisə eləyən düşmənlərindən biri, yəni o İbn-i Teymiyyə düşmən görürdü özünü, amma İbn-i Teymiyyə özünü düşmən görmürdü. Onu tanrı müxalif görürdü. Və bir gün eşidir ki, ölür o. Həyatını dəyişir. Həlak olur. Gəlir Şeyxül İslam'a deyirlər ki, ya Şeyx və ya filan kəs ölür. Bu da Şeyxül İslam, rahimullahın müxaliflərindən biri idi. Deyir ki, Şeyxül İslam, rahimullah, deyir, evin göstərin. Və Şeyxül İslam evin göstərəndə ailəsinə yaxınlaşır, deyir ki, atos dünyasını dəyişir, lakin mən varam. Nə qədər kömək olsa, mən eləyəcəm sizə. Təsəvvürlə. Yəni, adillik, kişilik və s. Tələbələr elə bildilər ki, Şeyx İslam sevinəcək ki, müxalif ölür. Yəni, Hüsnü Hacıma adildilər. Həmçinin əlamətlərindən məsələn müsəlmanlar, yəni, həmçinin adilliklərindən demək olar, fikir versən, əhlüsünlə kafir kimlər ki, təkfir eləyir, kafir görür, bəlkə əhlüsünlə onları təkfir eləmir. Əhlüsünlə onları təkfir eləmir. Ona görə bir də dənlə fikir versən, əhlüsünlə olacaq kafir görürlər. Amma əhlüsünləti var cəma, kimlər ki, onları təkfir eləyir, onları təkfir eləmir. Bu da adilliklərindəndir. Yəni, əhlüsünlə olacaq nəfslərinə görə hökum vermirlər. Hətta təkfir edirlər, hətta bəyan olunan hüccət qalxandan sonra. Bu da adillikdir. Bu da adillikdir, məsələn, müsəlmanlar. Əgər kim hüccət qalxmamış, bəyan olunmamış, təkfir eləsə, maniələri fikir vermədən o artıq zülmə getdi, zülmə düşdü. Çünki adilliyin əksi zülümdür. Həmçin əlamətlərinə, məsələn, müsəlmanlar əmanətə rayət verirlər, xüsusən elmə əmanətə. Yəni, alimlərin sözlərini necə var gətirərlər, fırlatmazlar. Məsələn, gətirməzlər, necə təkfircilər bir dəfə eləyir, alimin sözün və ya ayəni və ya hədisi bir hissəsini gətirir ki, səni anlatmaq üçün, səni çaşdırmaq üçün, aparmaq üçün və lakin hamısını gətirmir, hamısını gətirsə, faq qaydın olar və ya məsələn, alimin bir sözünü gətirir, hansı ki, alim ümumi sözün, hansı ki, alim, əlhamdülillah, o sözü başqa yerdə, ya həmən kitabında, ya başqa kitabında və ya fətvalarında O sözü şərh eləyib, o şərhi gətirmir. Və ona görə, görürsən, bu bizə həni əlamətlərindədir. Amma əl-üçünlə var cəma, əsasən xulasələrə gətirirlər şərhləri və nöqtəni məsələdə, xüsusən olmanla danışında, və bu da elmə əmanət deyirlər buna. Və həmçinin möhtərəm müsəlmanlar əlamətlərindən əhl-üçünlə var cəma fikir və söz başqa ad özlərinə vermirlər. Özlərin nisbət edirlər əhl-üçünləyə və cəmaata. Amma bidət əhli bu şey yoxdur. Bidət əhli fikir versiniz, Cəhmiyyə, Rafida, fikir versiniz, yəni Cəfəriyyə, nisbət edir özlərin başqalarına. Və ya məsələn, Kulləviyyə, məsələn, Əşəriyyə, məsələn, Maturidiyyə və s. və s. Zəlavət əhli. Amma əhlüsünə və cəmaə, elhamdülillah, nisbətləri şəxsə deyil. Baxmayaraq, indi bidət əhli əhlüsünə və cəmaə nisbət edir şəxslərə özləri kimi, çünki hər kəs özünə görə danışır. Onlar belə fikirləşiblər ki, bizdə də olar kimidir, ya bəziləri deyiblər İbn-i Teymiyyə bağlayıblar, ya da bəziləri bağlayıblar bizi
Muhammed'e, yani İbn Abdülvahhab'a rahimehullah'a ancak elhamdülillah bizdə müəyyən şəxsə nisbət yoxdur. Çünki biz peyğəmbərə nisbət edirik özümüzü. Çünki bizim qaydalara oxusalar görərik ki bizdə nisbət yoxdur falan şəxsə. Hətta biz Şafiyə nisbət etmirik özümüzü. İmam Əhmədə, İmam Malikə, İmam Əbu Hanifəyə rahimehullah. Lakin bidət əhli baxmayaraq sələdir bidət əhlinin möhtəbər sayılmır sözləri, lakin belə deyirlər çünki onlarda belədir. Ona görə. Amma əhlüsünnə vəl cəmaət fikirləşir, nisbət eləyəndə özlərinin şəxslərə nisbət eləmir. Əksinə ümumi yola nisbət edir, o da Peyğəmbər sallallahu yolu, sahabilərin yolu və tabiinlərin və kim olan yolundadır. Həmçinin, məsələn, qardaşlar, yəni, əhlüsünnə vəl cəmaət əlamətlərindən həmçinin əhlüsünnə vəl cəmaət çox mübahisəyə gedməz. Sadəcə bəzən ehtiyac olsa, belə mübahisə eləməz. Çünki əhlüsünnə vəl cəmaət elmi öyrənirlər, mübahisə üçün yox. Ən birinci özləri üçün zəhmətdən çıxsınlar və dəvət edirlər insanları kömək eləmək çünki zülmətlərindən nura çıxsınlar. Amma mücadilə, mübahisə, bunlar əhlüsünnə vəl cəmaət sifətlərindən deyil. Ona görə kifayət qədər rəylər var ki, Cəfər ibn Muhammed rahimehullah buyurur ki, nə bada mübahisələr eləyəsiniz. Çünki mübahisələr qəlbi başqa şeylə məşğul edir və nifaq gətirir qəlbdə. Nifaqı gətirir, çıxardır. Mən üçün başqa bir rivayətlərdən birində Həkəm ibn Uteybiyə Əl-Kufiyə rahimehullah buyururlar ki, cəmaat nə üçün öz havalarına tabi oldular və ayrıldılar və deyir ki, rahimehullah mübahisələrə görə. Hər biri gəlirdi mübahisə eləməyə, təzə bir yol çıxırdı, ayrılırdı və s. və s. Və əhlüsünnə vəl cəmaətin xüsusiyyətlərindən biri budur ki, mübahisəyə çox gəlməzlər. Sadəcə bəzi hallarda o da ehtiyac olsa, həmçinin əlamətlərindən bir şey eşidəndə dəqiqləşdirərlər. Bidət əhli əlamətlərini olur ki, nə eşidir, danışır. Amma yox. Əhlüsünnə vəl cəmaət əlamətlərini olur ki, necə ki, Allah s.ə.v. Hücurət surəsi 6-cı ayda buyurur, əgər sizə bir fasik gəlir, bir xəbər versə, onu dəqiqləşdirin. Bu, Rabbani yol budur. Çünki əhlüsünnə vəl cəmaət istəyirlər adil olsunlar. Kim dəqiqləşdirdi, adil oldu. Kim dəqiqləşdirmədən desə, bir şey eşitdi, onda zülüm edir, adilsizliyi deyil. Həmçə əlamətlərindən, məsələn, müsəlmanlar, əhlüsünnə vəl cəmaət orta mövqeydə idi daima. Bu müxaliflərdən fərqidir əhlüsünnə vəl cəmaət. Çünki əhlüsünnə vəl cəmaət fikir və söz həm əsma və sifətdə, həm qədərdə, həm peyğəmbər sallallahu əleyhi və səlləm sevgidə, həm peyğəmbər sallallahu əleyhi və səlləm sahabələrə barədə mövqeydə, həmçinin alimlərlə münasibətdə, həmçinin hakimlərlə münasibətdə və s. orta mövqeydədirlər. Hansı ki, bu məsələlərdə bidət əhlinə müxalifdirlər. Bidət əhli bəzi hissələri götürürlər, bəzi hissələri inkar edirlər və xüsusən də axırıncı hakimlərlə münasibətdə onlar əhlüsünnə vəl cəmaət hakimə qarşı çıxmağı görmürlər. Əhlüsünnə vəl cəmaət hakimə qarşı çıxmağı görmürlər. Necə ki, İbn-i Teymiyyə rahimehullah misaldır. Nəinki İmam Əhmədə başqaları, İbn-i Teymiyyə rahimehullah misaldır. Baxmayaraq, hakim onu nə qədər zindana saldı, o da İbn-i Teymiyyə hakimə qarşı danışdığına görə yox. Sadəcə müxaliflər mübahisə etdiklərinə görə daima gəlirdilər şeyxin yanına, şeyxlara cavab verirdi və gedirdilər hakimin yanına, tutdururdular şeyxi İbn-i Teymiyyəni və bəzi tarix kitabında deyir ki, 8 dəfə yatıb, rahimehullah, 8 dəfə zindana atılıb, təzər 8 dəfə. İndi bizi bir 10 sutka salsalar çıxıb deyəcək, qutardır, bütün dünya kafirdir. Amma 8 dəfə atıblar və axırda da zindanda vəfat edir. Lakin heç vaxt görməmsən Şeyxülislam desin ki, gəlin çıxaq hakimə qarşı və s. və ya hakim kafirdir və s. Çünki hakimlə işi yox idi. Əksinə dua edirdi islah, əsasən işi cəmaatla idi, əqidən yaydı, səhiyyə əqidəni və sünnlə qoruyurdu Allah s.ə.q. izni ilə. Və bu da bəzi əlamətlərdir, qardaşlar. Əlamətlər çoxdur. Lakin biz bəzilərini toxunduq və çalışmaq lazım bu əlamətləri yaşadaq özümüzdə. Dəvət edəyik buna və buna davamlı olaq. Allah subhanahu taala bizə işi faydalandan etsin. Allah subhanahu taala xalqımıza hidayət etsin. Allah subhanahu taala məscidlərimizin açılmasına kömək olsun. Allah subhanahu taala Əbubəkr məscidinin açılmasına kömək olsun. Ya Rabbi, kim ki mane olur, ya Rabbi, ona elə bir cəza ver ki, başqalarına da dərs olsun. Amin ya Rabbil alamin. Allah subhanahu taala bizi fitnədən və əhlindən qorusun və Rasul sallallahu əleyhi və səlləm dinində yolunda sabit etsin. Aqul hada astagfirullah li və lakum. ولسائر المسلمين من كل ذنب استغفروه إنه هو الغفور الرحيم